В эфире Радио России Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Respublika başçısı Sergey Melikov aktual məsələlərlə bağlı ənənəvi həftəlik müşavirə keçirib. Tədbirdə məktəblərin əsaslı təmiri, mənzil inşaatçılarının qeyri-qanuni fəaliyyətindən zərər çəkənlərə yardım, Dağıstanda tikinti sahəsində layihə idarə etmə informasiya sisteminin tətbiqi, büdcə vəsaitindən cədvəl planlara uyğun istifadə məsələləri diqqət mərkəzində idi. Sergey Melikov Dağıstan məktəblərində komfortlu tədris prosesinin təmininə məsul şəxsləri tənqidə tutdu. На сегодняшний день остаются невыполненными работы по отоплению. В старшем корпусе проведена замена радиаторов, кроме библиотеки, но не подключены к системе. В корпусе младших классов, столовой, рекреации демонтированы отопительные радиаторы, срезана подводка. По состоянию на 12 октября новые радиаторы не установлены. Вот что происходит от тех организаций, которые за уши тащат на бюджетные контракты. Вот что происходит. И страдают... Не те, вот, которые тут сидят, которым я претензии предъявляю, а страдают обычные дети. Cari il problemli obyektlərin vahid reyestrindən 4 ev çıxarılıb. Müvafiq məlumatla Respublikanın İnşaat Naziri Artur Süleymanov çıxış edib. Mənzil inşaatçılarının qeyri-qanuni fəaliyyətindən zərər çəkənlərin hüququnun bərpası üçün Tikinti Nazirliyi gələn ilə aktual plan cədvəl hazırlayıb. Tamamlandıqdan sonra sənəd Respublika hökumətinə göndəriləcək. В общем, в городе Махачкала, Хаджи Булача, дом 8Д, возводимый ЗАО «Арси», объект строительства, как возводимый ООО «ПО Луч» в Каспийске, объект строительства, возводимый «Столица М», это Махачкала, Гагарина, дом 17А, и объект строительства, возводимый ООО «Спецтехнологии», также город Махачкала, улица Ахмедхан Султана, 3А. Dağıstanda tikinti sahəsində dövlət sifarişçisinin layihə idarə etmə informasiya sisteminin tətbiqinə gəldikdə, Süleymanovun sözləri ilə büdcə vəsaitinin əsas bölüşdürücüləri funksiyasını yerinə yetirən bütün icra hakimiyyət orqanları analoji işi tətbiq etməlidir. Bu, eyni zamanda korrupsiya risklərini azaltmaq imkanıdır. Bu, dəcəsi informasiyonlu texnologiya dəyət vəzmələsi nam səkratik korrupsiya, yomki riski и присутствие на рынке строительном, тех организаций, которые потом оказываются неэффективными в плане реализации тех или иных проектов. Respublikanın Maliyyə Naziri büdcə vəsaitindən istifadəyə dair məlumatı səsləndirərkən, onun 75% mənimsəndiyini vurğuladı. Respublika rəhbəri büdcənin sosial yönümlü qaldığını xatırlatdı. Мы должны предусмотреть возможность завершения тех или иных социально значимых для республики объектов. Это медицинские учреждения, это школы, это детские сады. Ну и, конечно, объекты инфраструктуры, без которой мы, в том числе и социальные объекты, не вытянем. Это такие жизневажные объекты, как водоводы, объекты водоотведения, очистные сооружения, дороги. Ну и то, что мы нарабатываем с партнерами, с Межрегион газом прежде всего и с Россетями. DAG Agrolizing Açıq Səhmdar Cəmiyyətinin baş direktoru Çamsudin Mutuyev bildirib ki, 2023-cü ilin 9 ay ərzində Respublika fermirləri 543 milyon rubl dəyərində 230 ədəd kənd təsərrüfatı texnikası alıblar. 2019-cu ildən 2023-cü ilə qədər Ros Agrolizing Dağıstana 1,1 milyard rubldan çox sərmayə qoyub ki, bu da Respublika fermirlərinə güzəşli şərtlərlə kənd təsərrüfatı texnikası almağa və aqrar sənaye kompleksinin texniki modernləşdirilməsini fəal şəkildə həyata keçirməyə imkan verib. Mutuyev həmçinin qeyd edib ki, ötən il ərzində 670 milyon rubla 310 ədəd texnika alınmışdı. Xasavyurtda uşaqların yollarda təhlükəsizliyini təmin etmək və onların iştirakı ilə baş verən qəzaların sayını azaltmaq məqsədi ilə piyada uşaq əməliyyatı həyata keçirilir. Rusiya Daxili İşlər Nazirliyinin Dövlət Yol Hərəkəti Təhlükəsizliyi Müfəttişliyinin Yol Hərəkəti Təhlükəsizliyinin Təşviqi Müfəttişi Dövlət Yol Müfəttişliyinin əməkdaşları ilə birlikdə piyada keçidlərinin və uşaqların yolu keçə biləcəyi yerlərin yaxınlığında yol hərəkəti iştirakçıları ilə profilaktiki söhbətlər aparır. Uşaq
uşaqlar müxtəlif yol hərəkəti vəziyyətlərini müzakirə edir və yolu təhlükəsiz keçmə qaydalarını öyrənirlər. Həmçinin piyadalara yol verməyən sürücülər aşkar edilir. Rusiyada 3 rəngli siqnala müvafiq olaraq terror təhlükəsi səviyyələrini idarə edən xəbərdarlıq sistemi fəaliyyət göstərir. Böhran komandasının bütün tələblərinə əməl edin və özünüzü qoruyun. Video çarx Dağıstanın Respublikada terrorizm ideologiyasına qarşı mübarizə üzrə kompleks proqram dövlət proqramına uyğun olaraq Dağıstan Respublikasının İnformasiya və Mətbuat Agentliyinin dəstəyi ilə hazırlanıb. Oktyabrın 19-dan 23-ünədək Dağıstanda xalq şairi Rəsul Həmzətovun anadan olmasının 100 illik yubileyinin qeyd olunması çərçivəsində Ağ Durnalar Vətənpərvərlik Xalq Yaradıcılığı proqramlarının regionlar arası festivalı keçiriləcək. Bu barədə Respublika Xalq Yaradıcılığı Evinin mətbuat xidmətindən məlumat verilib. Layihə tədbirlərində Qaraçay Şərkəz, Kabarda-Balkar, İnguşetiya, Şimali Osetiya, Alanya, Çeçenistan Respublikası, Stavropol Diyarı və Dağıstan Respublikasından yaradıcı qruplar və ifaçılar, xalq sənətkarlığı ustaları iştirak edəcəklər. Forumun proqramı çərçivəsində Mahaçqalada Rəsul Həmzətovun doğulduğu Hunzax rayonunun Sada kəndində şairin abidəsi önünə güldəstələri qoyulması, Rusiya əcdadlarımızın vətəni, qəhrəmanlar diyarı, dəyirmi masası, biz birlikdəyik, açıq qala konserti, Dağıstan xalqlarının irsi foto sərgisi, Hunzax rayonunun Sada kəndində Ağ Durnalar Bayramı, Mahaçqalada festivalın qala konserti keçəcək. Forum yaradıcı tələbə gəncləri, xüsusi hərbi əməliyyat iştirakçılarının ailələrini, Luqansk Xalq Respublikası, Donetsk Xalq Respublikasının regionlarından olan uşaqları, o cümlədən əlilliyi olan şəxsləri, Dağıstanları və Respublikanın qonaqlarını bir araya toplayacaq. İnqilabdan əvvəlki dövrün memarlıq görünüşünü qoruyub saxlayan az sayılı küçələrdən biri Buynaks küçəsi paytaxtımızın ən qədim küçəsidir. Hətta müasir plakatlar və lövhələrin arxasında da köhnə fasadları görmək mümkündür. Bu küçədə tarix hələ də yaşayır. Yeri gəlmişkən küçə 1919-cu ildə güllələnmiş 20-ci əsrin inqilabçı xadimi Ulubey Buynakskinin adını daşıyır. Maraqlıdır ki, Ulubey Buynakski edamdan əvvəl gecəni sonradan onun adını daşıyan küçədəki evlərdən birinin zirzəmisində keçirib. İndi Buynaks küçəsi Maşqalanın mədəni həyatının mərkəzlərindən biridir. Burada fleşmoblar və sosial sorğular keçirilir. Dağıstan Yazıçılar İttifaqı, Temp Mədəniyyət Evi, Məşhur Şəhər İctimai İAŞə obyektləri, eləcə də paytaxt sakinləri və qonaqları arasında populyar olan gəzinti zonası yerləşir. Ola bilsin, şəhər özünü Buynaks vasitəsilə tanıyır və bu çox dəyərlidir. Braziliyalı idmançı Charles Oliveira, Rusiyalı İslam Mahaçeva qarşı yüngül çəkidə UFC titulu uğrunda döyüşdən imtina edib. Onun əvəzinə güləş üçün Avstriyalı Aleksandr Valkanovskinin adı açıqlanıb. Yarış oktyabrın 21-də Abu Dabidə UFC 294 turniri çərçivəsində baş tutacaq. Braziliyalı idmançının yarışdan imtina etməsinə səbəb sparing zamanı qaşının kəskin kəsilməsi olub. Siz xəbərlər buraxılışını dinlədiniz.